Bilirsiniz, o zaman bize dediler koyun. Jirinovski dedi ki, Azerbaycan'da 8 milyon koyun yaşayır. Bu sözü deyəndən sonra heç kim ona etirazını bildirmədi. Bir qədər ötdü, Jirinovski gəldi Azərbaycana. Təsirə verilirsiniz, o qoyun dedikləri bunu qarşıladılar gül çiçəklə. Bir təmtıraqla bunu qarşıladılar. Gülnə, kisəklə, təmtıraqla bunu qarşıladılar və apardılar bunu yedirtməyə, içirtməyə. Yedirtdi, içirtdi, gedəndə də hələ bir təyyarəsində bunun balıq da qoyduq, ikra da qoyduq, hədiyələr də qoyduq, hər şey qoyduq. Bilirsiniz nəyə görə? Ona görə ki, bu bizim borcumuzdur. Biz həmişə Rusa yaltaqlanmalıyıq. Hər şey elədik bundan ötürü. Bu da deyir ki, yəqin bunların xoşuna gəlib qoyun sözü. Sonra bu Jirinovski görür nə deyir? Deyir ki, yəni ki, biz olmasaydıq, olmasaq əgər sizi iki həftəyə devirərlər, necə ki Amerika çalışdı, Paşinyanı devirə bilmədi. Biz qoymadıq. Əvvəla buradan deyirəm, Jirinovski, ay sən özün öləsən. Çox çalışsınız Paşinyanı devirməyə, devirə bilmədi. Bilirsiniz nəyə görə? Ona görə ki, Paşinyan 99%-dən səs toplamayıb. Çünki orada Məzahir Pənohov yoxdur. O 54%-dən səs toplayıb. Ona görə sonra devirə bilmədiniz. Və deyir, devirə bilməzsiniz. Çünki onun arxasında ermənilər durur. Demədim erməni millətiyə, ermənilər durur. Biz hansı cəhd, necə oldu ki, 8 milyon qoyun deyiləndə millət yumdu, bir söz demədi. Amma bir nəfər şəxsiyyətini toxunanda dərhal bizdən, deməli, bir, iki nəfər qeyri-rəsmi, iki, üç nəfər də qeyri-rəsmi. Mən rəsmilərdən hələ görməmişim, etirazını bildirsinlər. Deməli, bir nəfərin şəxsiyyəti, ləyaqəti 8 milyonu artıqdır. Mən belə fikirləşmirəm. Mən belə düşünmürəm. Bu bir. İkincisi, onda belə çıxır ki, o bir nəfər də nota yazıb göndərib. Şərəf duymaq şərti ilə ki, nota izah edincə yazılır. Onda belə çıxır ki, Rusiyada yatırılan milyardlar, milyonlar, trilyardlar, deməli, şəxsiyyətin şəxsiyyətindən artıqdır. Bir şəxsin şəxsiyyətindən artıqdır deməli. Udmaq olar. Ona ultimatum vermək lazım idi. Amma təsəvvür eləyin ki, bu bizi söyəndən sonra, baran deyəndən sonra bizə, bu Jirinovski gəlmişdi Azərbaycana və bizim deputatlar, o bizim mənəm-mənəm deyən kişilər bunu qarşıladılar, deputatlar qarşıladılar, apardılar və başda Səməd Seyidov olmaqla. İndi Səməd Seyidov deyir ki, əgər Jirinovskinin üzü olsa, bir də bura gəlməz. Niyə üzü olmasın? Biz onun nökərlərinin yanına gəlir. Niyə üzü olmasın? Niyə üzü olmasın bu adamın? O gələsidir, gedəsidir, nə isə onu da eləyəsidir. Biz onun nökəriyik və bu nökərçiliklə fəxr edirik biz.